O, xalq mahnılarımız içərisində lirik və həzin melodiyası ilə özünə məxsus yer tutur. Tarixən Qarabağın maralı adlandırılsa da, sonradan Azərbaycan maralı adı ilə tanınmağa başladı. Özündə dərin sevgi hisslərini yaşadan mahnının yaranma tarixinin kökündə böyük bir məhəbbət dayanır. Bu mahnının yazılmasının haqqında iki versiya var. Birinci versiya ondan ibarətdir ki, Aşqabadda yazılıb. Çünki İskəndər Novruzlunun həyat yoldaşı əslən Şuşalı olan bir xanım idi, hansı ki 1948-ci il zəlzələsində evladları ilə birlikdə həyatını itirir. Bir fərziyyə var ki, bu mahnını ona həsr edib. Yarananda bu mahnının yaradıcısı Ağdam'da yaşayan el sənətkarı İskəndər Novruzlu olmuşdur və onun 50-ci illərin sonu belə həmin illərdə deməli ona aşıq olduğu bir gözəl qadın var idi, aktrisa Suğra Abdullayeva və ona həsr olunmuşdu. Dillərdə əzbər olan mahnı bir çox xanəndələr tərəfindən oxunmağa başladı. Qarabağın maralı xalq mahnısı həm avtobioqrafik, həm də hekayəli mahnılar sırasına daxildir. 50-ci illərdə Sarı xanım Qədimovanın xatirələrində var ki, 50-ci illərdə deyir mənim bir gəncin mənimlə görüşmək istədiyini söylədilər və mən o gənclə görüşdüm, iki mahnı mənə təqdim elədi. Gözəl Haralısan və Qarabağın maralı mahnısını. Mahnının əsas xüsusiyyətlərindən biri onun Qarabağ gözəlinə həsr olunması ilə yanaşı, dilbər gülşələrimizin incəliyi ilə vəsf olunmasıdır. Turşsu bulağı, Qırxqız yaylağı, İsa bulağı və Şuşa şəhərinin təsviri müəllifin yalnız öz sevdiyinə deyil, torpağına da vurğun olduğunu göstərir. Bu not yazıları Səid Rüstəmov tərəfindən, Davud Məmmədovun məcmuəsində çap olunmuş, Musa Mirzəyev tərəfindən nota yazılmışdır. Həm Qarabağ maralı kimi nota yazılıb, həm də Azərbaycan maralı kimi. Eyni zamanda bu mahnı həm də xanəndələr tərəfindən muğam ifaçılığına tətbiq olunur və dəşti təsnifi kimi də oxunur və bu da onun məqam əsası ilə bağlıdır. Əsrlərin sınağından çıxan xalq mahnılarımız bu gün də sevilərək oxunur və dinləyicilərə gözəl hisslər yaşatmaqda davam edir. Natəvan Abbaslı, Aydın Ənvəroğlu, İlkin Turabov, Fərid Muhammədov, Səhər Çağı.